Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftənin birinci günü yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Biz onunla ölkədəki seçki qabağı mühitdən, bir müddət əvvəl seçkidə iştirak qərarı verib daha sonra baykota getməsindən və s. məsələlərdən danışacağıq. Hoş gəlmişsiniz Sərdar bəy. Sağ olun, hoş gəlmişsiniz. İlk əvvəl soruşaq ki, müxalifətin durumunu, seçki qabağı müxalifətin ümumi durumunu necə dəyərləndirirsiniz? Əvvəl icazə verin, bugün münasibətilə, bugün bilirsiniz, İslam dünyasının ən müqəddəs bayramlarından biridir, Qurban bayramıdır. Bu bayram münasibətilə həm sizə, həm də hörmətli televiziya tamaşaçılarını və bizim hamımızın simamızda da bütün İslam dünyasını təbrik edeyim. Bu qurbanı Allahın qəbul etməsini arzu edək və bu İslamı həmrəliyin Allahın daha da inşa elətdirməsini arzu edək. Seçki qabağı müxalifətin durumu necə dəyərləndirir? Azərbaycanda seçki qabağı müxalifətin durumu bütünlükdə Azərbaycan xalqının və Azərbaycan hakimiyyətinin durumuna adekvatdır. Yəni, bütünlükdə istər iqtidarda, istərsə də xalqda çox ciddi bir siyasi pasivlik var, apolitik bir vəziyyət var. Bu da təbii ki, müxalifədə də siyarət edir. Çünki biz müxalifəti cəmiyyətin ayrıca bir hissəsi kimi təqdim eləməyimiz yanlışdır. Müxalifət də cəmiyyətin bir hissəsidir. Bu bir, ikincisi isə müxalifət iqtidarın əksikliyidir. Əksiklərin tərəqqi qanununa görə. Əgər əksiklərin bir tərəfi inkişaf edirsə, o bizi tərəfi mütləq inkişaf eləməlidir. Bir tərəfi tənəzzül edirsə, o bizi tərəfi tənəzzül eləməlidir. Əksinə baxsan, bugün Azərbaycan müxalifətinin bu vəziyyəti Azərbaycan iqtidarının siyasi cəhətdən tənəzzülünün əlamətidir. Çünki yadınıza gəlir, 2000-ci illərə qədər Azərbaycan iqtidarı da siyasi cəhətdən çox ciddi mübariz bir siyasi güc kimi meydana çıxırdı, televizorlarda debata gəlirdilər. Ən azı müxalifətin iradlarına cavab verə bilirdi və bütün televizorlarda da həmin vaxtlar, bilirsiniz, Azərbaycan müxalifəti xalqın gözü qarşısında iqtidarla siyasi mübarizə aparırdı. Amma indi isə siyasi güc deyil. Siyasi güc olsa, ən azı siyasi mübarizə müstəvisi açar və müxalifətdə dəvət edirlər ora ki, gəlin mübarizə aparaq. Əlbəttə, siyasi güc deyil. Bəlkə müxalifət o qədər zəifdir ki, iqtidar onunla debatı özünə yaraşdırmıyor. Mən sizə dedim ki, iqtidarla müxalifət əksikliyin iki tərəfidir. Əksiklərin tərəqqi qanununa görə, əgər müxalifət həddən artıq zəifdirsə, iqtidar da həddən artıq zəifdir. Mən sizə bir misal çəkim. Bu dünyada ən güclü müxalifət haradadır? Amerikada. Ən güclü iqtidar haradadır? Amerikada. Ən güclü dövlət haradadır? Amerikada. Amerikada iqtidarla müxalifət arasında seçkilərdə fərq 0.5% eləyir. Amma o ölkələrdə iqtidarla müxalifətin arasında səs fərqi böyükdür. O demək ki, orada həm iqtidar zəifdir, həm də müxalifət zəifdir. İlk baxışdan bu paradoksal görünə bilər. Necə ola bilər ki, məsələn, bir iqtidar bir müxalifəti 40%, 50% utsun, həm də zəif olsun. Onun zəifliyi odur ki, ölkədə elə bir şərait yaradıb ki, özünə alternativ güc inkişaf edə bilmir. Onun siyasi cəhətdən zəifliyi budur. Yəni, iki cürə hakimiyyət var. Yüksək keyfiyyətli hakimiyyət var, aşağı keyfiyyətli idarə etmə var. Aşağı keyfiyyətli idarə etmə gücə, qobud gücə əsaslanır. Bu dünyada bütün diktaturaları aşağı keyfiyyətli idarə etmə hesabı edir. Yüksək keyfiyyətli idarə etmə, imicə və qanunlara əsaslanır. Azərbaycanda imicə və qanunlara əsaslanan bir hakimiyyət yoxdur. Əsas inzibati resurslara əsaslanan bir idarə etmə var. Diktatura hesab eləmək olmaz. Amma bunu aşağı keyfiyyətli idarə etmə kimi qiymətləndirmək lazımdır. Aşağı keyfiyyətli idarə etmə olan yerlərdə isə müxalifət zəif olur, iqtidar zəif olur. Söhbət siyasi zəiflikdən gedir. Yoxsa iqtidarın gücü də var, pulu da var, arxasında duran beynəlxalq təşkilatlar da var və s. və s. Söhbət siyasi cəhətdən gücdən gedir. Bu isə tamamilə başqa bir məsələdir. Parlament seçkilərində iştirakdan imtina elədiniz. Amma 2 il əvvəl prezident seçkilərində namizəd olmuşdunuz və iştirak qərarı vermişdiniz. 2 ildə nə dəyişdi? Əvvəla biz bu parlament seçkilərindən bütünlükdə geri çəkilməmişik. Biz üzvlərimizin bir çoxu bu seçkilərdə iştirak edirik. Biz bu seçkiləri baykot eləməmişik. Biz partiyanın rəhbərliyinə daxil olan bir neçə adam seçkilərdən geri çəkildik və məqsədimizi də izah elədik ki, bu seçkilər indidən görünür ki, qanunlara və demokratiya uyğun keçirilməyəcək. Beynəlxalq ictimai tərəfindən bu seçkilərin nəticələri bir mənada dəyərləndirilməyəcək. Avropa Şurası, ATƏT bu seçkiləri müşahidədən imtina edir. Və bu ərəfədə də Azərbaycanla Qərb arasında çox şəxsi münasibətlər formalaşır. Belə bir vəziyyətdə bu seçkilərdən sonraki dönəm üçün iqtidar müxalifət münasibətləri sual olunur. Necə qurulacaq? Təbii ki, əgər biz əvvəlki illərdə olduğu kimi seçkilərə girib, seçkilərdən də sıxsaydıq, təbii ki, iqtidarla müxalifət arasında çox ciddi bir ziddiyyət meydana gələcək bu seçkilərin nəticəsinə görə.
iktidar bizim seçkilərimizi saxtalaşdıracaq, səslərimizi biz iktidarı məhkəmələrə verəcəkdik və yaxud hansısa bir zorakılıqlar olacaqdı. Biz fikirləşdik ki, indiki beynəlxalq konjunktura, bir tərəfdə Ukrayna hadisələri, bir tərəfdə Yaxın Şərq hadisələri, Azərbaycanda iktidar müxalifətin həmrəyliyini, siyasi dialoq içərisində olmasını tələb edir. Bunun üçün elə qüvvələr olmalıdır ki, onlar iqtidarın münasibətləri pozmasınlar. Seçkidən sonraki şəraitdə bu siyasi diyaloq mühidini inkişaf elətdirsinlər. Bilirsiniz ki, Azərbaycanda siyasi diyaloqun tərəfdarı biz olmuşuq ilk dəfə bu barədə rəsmi qərarımız və ardıcıl olaraq iqtidarla müxalifət arasında milli məsələlərdə həmrəyliyin yaradılması istiqamətində səylər göstərmişik. Məsələn, biz görürük Yaxın Şərqdə baş verən hadisələr və o cümlədən Ukraynada. Bütün bu hadisələrin səbəbi nədən ibarət? İqtidarla müxalifət öz arasında dil tapmır, qarşı-qarşıya gəlirlər. Müxtəlif xarici güclər, biri iqtidarı, biri müxalifəti dəstəkləyir və ölkədə vətəndaş müharibəsi başlayır. Azərbaycanda biz istəyirsə ki, vətəndaş müharibəsi olmasın, Ukrayna və Suriya senarisi Azərbaycanda inkişaf eləməsin, biz mütləq iqtidarla müxalifətin bir diyaloq mühitini saxlamalı. Biz ona görə geri çəkildik ki, digər partiyalar, iştirak edənlər bu seçkidən sonra iqtidarla daha kəskin konfrontasiya gedəcəklər. Amma Azərbaycanda elə bir müxalif partiya olmalıdır ki, o iqtidarla siyasi diyaloq mühitini yarada bilsin və inkişaf elətdirə bilsin. Biz bu missiyanı özümüzün seçkidə iştirak eləməyimizdən və seçki maraqlarımızdan çox-çox üstün olduğunu nəzərə alıb, könüllü şəkildə seçkilərdən çəkildi, rəhbərlik olaraq. Amma bütünlükdə biz bu seçkiləri boykot eləmirik. Ona görə ki, qəbul edilmiş qanunlara görə vətəndaşları seçkidən yayındırmaq cinayətdir. Yəni, boykot faktiki olaraq Azərbaycanda qanuna zidd bir hərəkətdir. Ona görə biz deyə bilmək boykot elədik. Və bizim partiyanın üzvlərinin bəziləri iştirak edir seçkilərdə. Biz yalnız rəhbərlikdə olan adamlar, hansı ki bu partiyamızın siyasi ideoloq siyasətini, konstitutiv müxalifətçi siyasətini müəyyən edən adamlar geri çəkildi ki, hakimiyyətlə konfrontasiyada olmayaq, hakimiyyətlə münasibətləri pozmayaq və seçkilərdən sonra yaranacaq çox gərgin bir vəziyyət yaranacaq. Baxın, seçkilərdən sonra nə olacaq? Pul mütləq devalvasiya olacaq. Azərbaycanda iqtisadi çətinlikdən keçən ilinlə bu il arasında, gələn ilin dövlət büdcəsi arasında 6 milyard fərq var. Yəni, əgər bugün Azərbaycan xalqımız necə yaşayırsa, hər bir ailə, hər bir Azərbaycan vətəndaşı gələnin 3-də 1, bunun 2-də 1-i qədər yaşaya biləcək. Yəni, 3-də 1 qədər gəlirlər azalacaq. Çünki dövlət büdcəsi bu qədər azalıb. Bu, ikinci bir faktor. Üçüncü, Rusiya bilirsiniz ki, açıq şəkildə keçmiş SSRİ məkanına intervensiyasını davam elətdirir. Zorla da olsa keçmiş müttəfiq respublikaları Avrasiya İttifaqına qəbul eləməsi. Bunun üçün ən müxtəlif oyunlar qurur, təziklər edir iqtidara. Bunun özündə də milli qüvvələr bir arada olmalıdır ki, xarici qüvvələr təziqinə müqamət göstərə bilsin. Bütün bunları biz nəzərə aldıq və düşündük ki, Azərbaycanda bəzi qüvvələrin vətəndaş müharibəsi senarisinin işləməməsi üçün Rusiyanı, Azərbaycanı təziq edib özünün əvvəlki kimi vasitalarına çevirməməsi üçün Azərbaycan cəmiyyətində seçkidən kənar bir demokratik inkişaf mühitinin yaradılması üçün öz maraqlarımızdan imtina ilə milli və dövlət maraqlarımızı əsas götürək bu seçkilərdə iştirak eləmək. Bizim bu seçkilərdə iştirak eləməməmizin fəlsəfəsi yalnız bundan ibarətdir. Yəni siz hakimiyyətlə münasibətləri körləməməli seçdiniz? Biz hakimiyyətlə münasibətləri iqtidarla müxalifətin seçkilərdən sonra əməkdaşlığını lazım olan vaxtı təmin etmək məqsədi ilə bu yolu seçdik. Yəni özümüzün yox. Biz ona görə məhz hökumətlə konfrontasiya yolunu götürmədik ki, digər qüvvələr hansı ki hakimiyyətlə qarşı-qarşıya gələcək, seçkidən sonra qüvvələr arasında müəyyən əlaqələri yaratmağa, hansısa bir vasitəçi eləmə bir imkan olsun. Amma sizin üzvlərinizin bir səs seçkiyə gedir və nəticə nə olacaq? Siz seçkiləri nəticəsini tanıyacaqsınız mı? Biz bu seçkilərdən heç bir şey gözləmirik. Bu seçkilər əvvəlki illərdəki seçkilərdən heç bir şey fərqlənməyəcək və bu bizim seçkilərin tanıyıb-tanımamağımızda o qədər əhəmiyyət kəsb edə bilmir. Çünki siyasətdə iki dörə legitimləşmə var. Aktiv legitimləşmə var, pasiv legitimləşmə var. Əgər seçkilər qanunu və demokratik keçiriləcəksə, bu aktiv legitimləşmədir, yəni ilk gündən hamı bunu tanıyacaq. Xalq da buna təbii olacaq, çünki ümumilli iradədir. Yox əgər, Azərbaycan xalqı bu seçkiləri hakimiyyət uzurpasiya edəcək. Qeyri-demokratik və qeyri-qanunsuz bu seçkilər keçirilir. Amma xalq buna dözəcəksə, artıq pasiv legitimləşmə başlayır. Yəni, xalqın dözdüyü istənilən hakimiyyət onun üçün legitim hakimiyyətdir. Və dünyada həmin hakimiyyətlə əməkdaşlıq edir. Məsələn, bizim bugün dünyada bir çox ölkələrdə baxıq, dövlət başçıları var, hərbi yollarla hakimiyyətə gəlir. Məsələn, Pakistanda Müşərrəf belə hakimiyyətə gəlmişdir. Bütün dünya bundan əməkdaşlıq edir. Misrin indiki prezidenti hərbi çevrilişlə hakimiyyətə gəlir. Bütün dünya əməkdaşlıq edir. Bəzi ölkələr istisna olmalıdır. Yəni, bu pasiv legitimləşmə əgər
gedəcəksə, biz onu tanıdıq, tanımadıq, dünya onu tanıyacaq və əməkdaşlıq eləyəcək. Yəni bu baxımdan bir qədər bu iç qüvvələrin parlamenti tanıyıb tanımaması bir paradoksal yox, tutaq ki biz parlamenti tanımırıq. Tanınma beynəlxalq hüququ bir termindir. Dövlətlərin bir-birinə əməkdaşlığı üçün ilkin şərtdir. Yəni bir-birini tanıyırlar, əməkdaşlıq edirlər. Biz tutaq ki parlamenti tanımadı. Bu parlamentin qəbul etdiyi qanunları icra edəcəyik ya yox. Tanımırıqsa gərək icra eləməyə. Bu isə vətəndaşlıq itaatsizliyi deməkdir. Onda mən bu gün deməliyəm ki, bu seçkilərdən sonra Azərbaycan Demokrat Partiyası tutaq ki vətəndaş itaatsizliyinə çağıracaq. Şəxsən biz vətəndaş itaatsizliyinə çağırmayacağıq. Bu deməkdir ki biz bu parlamentin verdiyi bütün qanunlarla hesablaşacağıq. Hesablaşacaqsa bu demək ki, biz bunu tanıyacaq. Fikrim çatır mı? Eləcə də Azərbaycan Xalq Cəbhəsi, eləcə də Müsavat və digər partiyalar. Sadəcə bizdə xalqın biraz bəzi terminologiyadan cəmaatımızın çox da məlumatı olmadığına görə adamlar, hə biz bunu tanımırıq, sonra da sən o qanunlara əməl edirsən, parlamentin qəbul etdiyi ən istənilən şeyə tabe olursan, sən necə tanımırsan bu parlament ki, bunun istənilən qanunlarını sən əməl edirsən. Bu necə olur? Dövlət büdcəsini bu təsdiq eləyəcək, bu paylaşdıracaq, sən maaş alacaqsan, təqaüd olacaqsan, nə bilim, onu eləyəcəksən, bunu. Hamısını o parlament edir. Əgər biz bu parlamenti tanımayacaqsa, onda biz gələk vətəndaş itaatsizliyinə çağıraq. Bu isə indiki vəziyyət, Azərbaycan dövlətinin məhv olması, Azərbaycan xalqının isə tarixdən silinməsi deməkdir. Çünki əhatimizdə o qədər düşmən qüvvələr var. Azərbaycanın məhv eləməsi üçün o qədər bugün ciddi iş aparan qüvvələr var içimizdə və çölümüzdə. Biz belə bir vəziyyətdə bu cür radikal addımlar atmaq, tanımaq, tanınmaq məsələsi gündəmə gətirməyəcəyik. Biz sadəcə olaraq bəri başdan deyək ki, bu seçkilər demokratik bir şəraitdə keçirilmir və seçkilərin keçirilməsində də əldə edilən qanun pozuntuları əsasında həm də qanunun nöqtəyi nəzərdən qiymət verəcəyik. Amma siyasi qiymət, siz dediyiniz siyasi qiymət, yəni bu seçkiləri biz tanıyırıq ya yox, biz bu seçkilərə siyasi qiymət verməyəcəyik və düşünürük ki, Azərbaycan cəmiyyəti üçün indiki halda bu cür məsələləri siyasiləşdirmək xeyir gətirməz. Hakim partiya olan Yapın öz siyasını açıqlamasından bir gün sonra ADP-nin imtina qərarı da maraqlıdır. Bəzi ekspertlər deyirlər ki, Sərdar Cəlaloğlu gördü ki, ona artıq mandat vəd edilmədi. Buna görə seçkidən çəkildi. Onda belə doğrudur? Onda belə çıxır ki, bugün parlament seçkilərində iştirak edən bütün partiyalara mandat vəd edilib. Yəni, əgər mən seçkidən çəkilmişəmsə, ona görə ki, mənə mandat vəd edilməyib. Onda bütün iştirak edən partiyalara mandat vəd edilib. Bu bir. İkincisi, Yeni Azərbaycan Partiyasının siyasi ilə bizim qərarımızdan heç bir əlaqə yoxdur. Kantın bir məşhur sözü var, deyir, həqiqətin meyarı təcrübədir. Bundan əvvəl mən iki dəfə parlament seçkilərində iştirak eləmişəm, bir dəfə prezident seçkilərində iştirak eləmişəm. Hər iki parlament seçkilərində Yeni Azərbaycan Partiyasının nümayəndələrini böyük səs çoxluğu ilə udmuşam. 21-ci dairədə saxtalaşdırıblar, bir tərəfi keçiriblər. 9-cu dairədə 2005-ci il parlament seçkilərində 35 nəfər alternativ var idi. Onun yarıdan çoxu Yeni Azərbaycan Partiyasının üzvləri idi. Orada da mən udmuşdum, yenə bir tərəfi elan elədilər ki, udan tərəf kimi, sonradan özləri seçkin nəsələn lağ elədilər, komissiyaları həbs elədilər, doğrudan da mənim udduğumu etiraf elədilər, həmin adamın mandatını ləğv edilər, mənə mandat vermədi və beləliklə təkrar seçki şəraiti yaratdılar, mən də o seçkidə iştirak eləmədim. Bugün Yeni Azərbaycan Partiyasından da belə bir səslər şeylir ki, güya biz Yeni Azərbaycan Partiyası siyasını elan elədiyinə görə qorxduq geri çəkildik. Mən bu televiziya vasitəsilə deyirəm, bir dairədə hansı dairəni istəyirlərsə istəsinlər. Oradan 4 dəfə, 5 dəfə seçilmiş deputat da daxil olmaqla Yeni Azərbaycan Partiyasının 10 nəfər idarə heyəti mənə alternativ versin. Mən həmin dəfə qanunu demokratik seçki keçsin. Mən o 10 nəfər Yeni Azərbaycan Partiyasının idarə heyətinin rəhbərini udmasam, hamısının topladığı səsdən çox səs toplamasam, siyasətdən getməsəm namərdim. Ümumiyyətlə, mənim üçün Yeni Azərbaycan Partiyasının bir siyasi tərəf kimi heç bir çəkisi yoxdur. Çəkisi yoxdur. Azərbaycan xalqına çıxın küçəyə baxın, soruşun görün Yeni Azərbaycan Partiyasının nüfuzu nə boydadır, nə yerdədir. Hakimiyyətin də təşkil olunmasında, idarə olunmasında Yeni Azərbaycan Partiyasının heç bir rolu yoxdur. Bunlar sadəcə olaraq hakimiyyət üçün bir siyasi şirma rol oynayırlar, özlərinin bəyanatları ilə, özlərinin çıxışları ilə bir növ hakimiyyətə siyasi dəstək verirlər. Yoxsa bəyəm hökuməti Yeni Azərbaycan Partiyası təşkil edir, hökumət Yeni Azərbaycan Partiyası qarşısında hesabat verir, Yeni Azərbaycan Partiyası Azərbaycanda baş verən hadisələrə mənəvi məsuliyyət daşıyır. Nədir bu Yeni Azərbaycan Partiyası? Ona görə də siz deyəndə ki, Yeni Azərbaycan Partiyası, Yeni Azərbaycan Partiyasının indiki siyasında
bir Rusya meyilli qüvvələr, köhnə qüvvələr saxlanılıb, bir də yeni qüvvələr salınıb ki, bu qüvvələrin böyük əksəriyyətinin Rusiya ilə bu və ya başqa şəkildə əlaqələri var. Yəni Fazil Mustafa da dedi ki, Rusiya elitasına yaxın olmayan kimsə bu yaxınlarda intervyu verib, belə bir fikir işlədib ki, Rusiya elitasına yaxın olmayan kimsə parlamentə düşməyəcək. Biz hamımız bilirik ki, seçkilərdən qabaq, 2 ay qabaq Lavrov gəldi bura. Getdi, ondan sonra Azərbaycanda bu indiki köhnə ssenari işlədi. Hər il Azərbaycanda seçkilər olanda, parlament seçkiləri, Rusiya emissarları gəlir, Azərbaycanda siyasi belə deyək, istiqaməti müəyyənləşdirib gedirlər. Ona görə də burada yeni Azərbaycan partiyası siyahı elan elədi, biz ondan qorxduq. Mənim dairəmdən hansı ki, mən namizədliyimi vermişdim, yeni Azərbaycan partiyasının irəli sürdüyü namizədi yeni Azərbaycan partiyasının üzvləri tanımır. Mən xalqı qoyuram qırağa. Yeni Azərbaycan partiyasının rəhbərləri tanımır ki, o adam kimdir, orada namizədi verilir. Sizcə belə bir adam necə mənə təhlükə yarada bilər? Mən bu adamı heç siyasətçi kimi tanımıram. Bu adam Azərbaycan cəmiyyətində, dövlətin və cəmiyyətin həyatında ümumiyyətlə iştirak eləməyib. Sizcə heç xalqın tanımadığı, bu xalqın istisində, soyuğunda, xeyrində, şərində ağzını açıb bir söz deməyən adam necə gəlib? Azərbaycan Demokrat Partiyasının sədri kimi 25 ildir bu siyasətdəyəm. Azərbaycan istiqlalı uğrunda hər cürə xidmətlərimiz olub, hər cürə məhrumiyyətlərimiz olub, hər cürə prezident seçiləndə ən az iştirak eləmişəm. Necə olur o gələr mən uda bilər? Belə çıxır ki, yeni Azərbaycan Partiyasının sıralarında İlham Əliyevi udmaq şansı olan çoxlu namizət var. Belə çıxır da. Çünki mən alternativ kimi İlham Əliyevlə çıxmışdım prezident seçkilərində. O necə mən uda bilər? Yəni bunlar hamısı bizim attığımız siz bu xeyxa... Siz İlham Əliyevi udacağınıza inanırdınız həmin prezident seçkisində? Təbii ki, mən bu seçkilərdə udmaq şansıma görə getmişdim. Mən düşünürüm ki, Azərbaycan xalqı küsələrdə bizim aldığımız məlumat, təsəvvürlər, düşüncələrini seçkidə əks elətdirəcək, elətdirmədi. Bayaq seçkidən çəkiləcəyinizi açıqladınız, amma 2013... Çəkilmiş yeyin bir seçkidən. Çəkiləcəyik yox, çəkilmiş yeyin artıq. Çəkilmişsiniz artıq. Bəli. Siz niyə partiyadan istifa vermirsiniz? Gənclər gələ bilər ən azından. Bilirsiniz, çox qəribə bir məsələdir. Bu Azərbaycanda həmişə doğrudan da bu yeni Azərbaycan partiyasının bir termini var. Analoq olmayan. Azərbaycanda da siyasi liderlərə qarşı analoq olmayan bir münasibət var. Məsələn, götürək bütün dünyanı, bütün dünyada xüsusən Amerikanı götürək. Ən inkişaf etmiş ölkədir, demokratik ölkədir. Orada kongresmenlərin yaşı 50-dən yuxarıdır. Orada 50-dən aşağı yaşı olan kongresmen yoxdur. İndiyə qədər Amerikanın prezidentləri arasında 60-dən aşağı yaşda olan bir ya iki nəfər adam deyə bilərsiniz. Hamının yaşı 60-dən yuxarı olur. İndi necə olur? Dünyanın ən inkişaf etmiş bir ölkəsinin siyasi liderləri yaşlı, oturmuş, bişmiş adamları olur. Amma Azərbaycanda biz deyirik ki, xalqın taleyinin uşaq-uşaq məşğul olsun. Bax, bu nə deməkdir? Niyə siz düşünürsünüz ki, uşaq-muşaq bu xalqın başında dursa, bu daha xoşbəxt olur. Nəinki yetkin, təcrübəsi olan, öz xalqın qarşısında xidməti olan, istidən soyuqdan çıxmış, təcrübə toplamış, bilik olmuş. Mən yazdığım kitab və məqalələri, elmi məqalələri toplasam, o siz dediniz gənclərin boyundan bir qarış yuxarı olar. O gənc hələ əlinə ruçka alıb, fikrini ifadə etmək imkanına malik deyil. Mən ona deyim, sən gəl partiyanı der, xalqın taleyini sənə tapşıraq. Və bəzi gənclərin, lider gənclərin nümunəsi var. Bəşir Əsəd çox cavan gəlibdir. Dünyaya nə qan uddurduğu məlumdur. Şimali Koreyanın prezidenti çox gənc instruktorundan sonra gəlib prezident olub atasının yerinə. Görürsünüz də nə oyunda? İnsanları topun qabağına qorub öldürür. Diri-diri itə yedirdir insanları. Dünyada siyasi liderlərin idarə etməsinə baxın görün. Bu yaxında da Yunanistanın siyasi lideri cavan biri olub. Baxın görün o özünü necə aparır. Dövlət xadiminə, siyasətçiyə yaraşan bir sifət qoyur ortalığa. Və yaxud da digər cavan siyasi liderlər götürür. Bilirsiniz, bizim Azərbaycan xalqına istənilən yalanı elə bir şəkildə təqdim edirlər ki, cəmaat belə düşünür ki, doğrudan da necə olur, biz xalq adət ənələrimizdə deyirik ki, bir axsaqqal aparaq, bir qız almağa gedəndə deyirik ki, bir axsaqqal aparaq elçiləyirik. Amma xalqın taleyini həll edirik. Bu xalqın gələcəyini müəyyən eləmək istəyirik. Bu xalqı xoşbəxt edəməz. Deyirik ki, haradasa bir cavan uşaq var, o gətir salaq qabağa. İndi mən sual edəm, niyə öz şəxsi işlərində axsaqqala istinad edirsən? Milli məsələlərə isə deyək, gələk uşaq-uşağı verək qabağa. Niyə? Onu anlatmaq asaddır, onu məqlub eləmək asaddır, onun ehtirasları üzərində iş görmək asaddır ona görə. Ona görə bu fikir o mənbələrdən gəlib ki, bu iqtidarı
belə deyək də, bir klon kimi oynasın, ağlı ilə, huşu ilə, siyasi təcrübəsi olmayan bu liderləri bizim Azərbaycanda kifayət qədər kənd siyasi liderlər oldu. Mən sizə bir 10-15 nəfər o cürə liderin adını çəkərim 35 yaşına qədər. Heç bir 6-7 aydan artıq liderləri işini apara bilmədilər. Ya partiyaları buraxıldı, ya özləri siyasətdən getdi, ya da çox ciddi siyasi səhvləri biabır oldular. Azərbaycan praktikası bunu göstərir. Amma baxın, uzun müddət ki Azərbaycanda kifayət qədər siyasi təcrübəsi olan liderlərin hamısı həm partiyaların başındadır, həm partiyaları inkişaf edir, həm də Azərbaycan cəmiyyətinin taliyində ciddi rol oynayırlar. Bu siz dediğiniz məsələ bir... Mən yaş məsələsini önə çəkmədim. Sadəcə 20 ildir, illərdir, 10 illiklər boyda uduzan müxalifət niyə səhnədən çəkilmədiyə soruşdum. İndi belə çıxır ki, Mande ilə gərək heç gəlib Cənubi Afrika Respublikasının prezidenti olmalı 40 ildə həbsxanadaydı, ondan da 15 il müxalifətdəydi, üst-üstə 55 il bu adam müxalifətdəydi. Gərək İmam Xameyni 30-cu illərdən müxalifətdəydi, gəlib İrana rəhbər olmazdı. Və yaxud da mən sizə belə 100-dən fark göstərirəm ki, müxalifətçi təcrübəsi 50 ildən yuxarı olub adamın. Ondan sonra gəlib öz ölkəsində. Siz də ona ümid edirsiniz ki, müxalifət 50 ildən sonra nəsə olacaq? Mən ona ümid eləmirəm. Mən sizə deyirəm ki, verdiyiniz sual dünya təcrübəsinə göstərir ki, sizin verdiyiniz sualın düzgün qoymuşsunuz sualı. Məsələn, Xoşimini götür, hə? Xoşimin 50 il siyasət aparandan sonra gəldi Vietnamda oldu, Vietnamın lideri. Necə olur? Heç kəs demək ki, sən 50 ildə siyasət çıx get dəsən. Mahatma Qandı, bilirsin neçə il müxalifətdə olur? Necə ola bilər? Bütün dünyada, elə götür Leylini. Komünist Partiyasının əsasına bax qoyulur. 30 ildən sonra Leylin bütün Avropanın köməyindən Rusiyada bir inqilab eləyə bildi. Onda gerək hamı deyək, sən çıx getdə, nəsə 30 ildə bir şey eləyə bilmirsən. Biz hələ heç 30 ildə deyil siyasətdə. Biz cəmisi vurtut üst-üstə Azərbaycan müstəqilliyi ilə bir yerdə götürəndə bir 22-23 ildir. Bütün dünyada böyük işlər görən liderlərin hamısının təcrübəsi müxalifətçilik təcrübəsi. 30 ildən yuxarıdır. Qoy 30 ilə çata, ondan sonra sözünüzü deyərsiniz. Tamam, və başqa bir şey deyim sizə. Azərbaycan iqtidarı da bu sözü deyir. Necə olur ki, Azərbaycan iqtidarı, məsələn Heydər Əliyev, 40 il, 50 il siyasətdə ola bilir, amma Azərbaycan müxalifətində, iqtidarda siyasətdə olmaq çox asandır. Amma müxalifətdə siyasətdə olmaq çox çətindir, çünki müxalifətdə məhrumiyyət var, imtiyaz yoxdur, hər cürə təzyiqlər var, hər cürə ikilə var. Yaxşı, iqtidarda olan 40 il iqtidarından əl çəkmək, bizə deyir ki, siz niyə 30 ildir müxalifət, müxalifətçilərdən əl çəkin. Adama deyərlər ki, sən imtiyazdan, sən yaxşı yaşayışdan, nə bilim, nədən imtina eləmirsən. Mənə deyirsən ki, sən bu xalqın yolunu əzabdan alacaq. Mən də deyirəm, sənə mənə canın yanır. Onda hökumətdən get, mən gəlim hökumətdə, sən gəl müxalifətə. Bugün biz gedək müxalifətdə. Azərbaycanda bu kim müxalifətçidə, belə deyək də, həvəsli belə kimlər var ki, müxalifətdə liderçi eləyəsiniz. Bəlkə kim mani olur insanlara ki, gəlim müxalifətdə dursunlar. Azərbaycanda müxalifətçi olmaq qəhrəmanlıqdır, biləsiniz. Qəhrəmanlıq. Bəli. Bir tərəfdən xalq müxalifəti söhür. Çünki siyasi nailiyyətimiz yoxdur. Real situasiya belədir ki, ciddi siyasi nailiyyət əldə edə bilmir, müxalifət söhür. Digərdən iqtidar represiya uğradı. Üçüncü tərəfdən beynəlxalq ictimaiyyət dəstək vermir, çünki beynəlxalq ictimaiyyət Azərbaycanda səmimi şəkildə demokratiyanı istəmir. Dördüncü tərəfdən də müxalifətdə olmaq istəyən yoxdur. Yaxşı, biz də çıxaq gedək, bu cəhbə boş qalsın. Azərbaycan xalqının taliyi, belə deyək də, bir qüvvənin əlində olsun. Tamam. Əksinə, bugün müxalifətdə olan insanların qarşısında hamı baş əyməlidir. Hətta savadlısı olsun, savadsız olsun, lap belə radikal olsun ya konstruktiv olsun. Çünki müxalifətdə olmaq siz düşündüyünüz kimi asan bir məsələ deyil. Biz də asan olduğunu düşünmürdük. Son olaraq soruşum. Bəli. Son olaraq soruşum. Neftin ucuzlaşmasını, yəni hakimiyyətin zəifləməsini, Azərbaycan hökumətinin zəifləməsini hakimiyyətin zəifliyi kimi də hətta kasıblama kimi xarakterizə edirlər. Bildirirlər ki, bu neftin ucuzlaşması ölkəyə demokratiya gətirə bilər. Sizcə doğrudurmu? Əvvəla bu tamamilə yanlışdır. Demokratiyanın iki şərti var. Biri vətəndaşların zəngin yaşamasıdır, ikinci vətəndaşların dünya görüşünün olmasıdır. Yəni, bilik və sərvət ikisi demokratiyanı yaradır. Bugün inkişaf etmiş demokratik ölkələrin hansına baxsınız, baxın, hər ikisində mən dediyim şey var. Birincisi, əhalinin siyasi şuur səviyyəsi yüksəkdir, ikincisi, həyat səviyyəsi yüksəkdir. Bu ikisi demokratiya gətirir. Kasıb ölkələrdə və o cümlədən nadan ölkələrdə, cəhalətdə olan ölkələrdə demokratiya olmaz. Yəni, əksinə, Azərbaycanda bu neftin qiymətlərinin düşməsi Azərbaycanda demokratiya daha ciddi bir zərbə vuracaq. Azərbaycanda daha çox
Ola xalqın narazılığının artması başqa şeydir. Müxalifətin şişməsi başqa şeydir. Amma söhbət demokratiyadan gedir. Hər müxalifət demokrat deyil, hər narazı adam demokratik narazı deyil. Məsələn Azərbaycanda bu gün çox adam korrupsiyanın əleyhinədir. Amma ciddi şəkildə təhlil etsən görərsən ki, o ona görə əleyhinədir ki, o korrupsiyadan ona pay çatmır. Ona pay versən o korrupsiyanı çox yaxşı bir şey kimi dəyərləndirəcək. Fikrim çatdırmı? Yəni əsl demokrat odur ki, korrupsiyanın pis bir hərəkət olduğunu özü üçün də başqasını da bilsin. Yəni Azərbaycanda demokratiya ilə, demokratik müxalifətlə, müxalifətin və narazı kütlənin arasında böyük bir sədd qoymaqla biz çox vaxt niyə çaşırıq? Biz istənilən narazı da müxalifət hesab edirik, demokratik müxalifət. İstənilən müxalif qüvvəni də demokratiyanın adına yazır. Bugün Azərbaycanda kifayət qədər radikal, dinçi, millətçi və başqa qüvvələrin təsirində altında olan qüvvələr var. Dövlət Təhlükəsizlik Komitəsinin həyata keçirdiyi əməliyyatlar göstərir ki, Azərbaycanda çox ciddi xarici qüvvələrin əlaqəsi olan müxalifət var. Bunların hamısını siz gətirib demokratik müxalifətin bir araya qoyanda xalq bilmir ki, ağ nədir, qara nədir. Azərbaycanda demokratik müxalifət çox azdır. Azərbaycanda demokratiyanı istəyən xalq kütləsi çox azdır. Narazı qüvvə böyükdür, radikal qüvvələr güclüdür. Bu isə Azərbaycanın gələcəyini çox ciddi şübhə altına aldığına görə biz seçkilərdən çəkildik ki, məhz bu şərtlər daxilində siyasi müstəviş, bütün bu iqtidar müxalifət münasibətlərinin, bütün bu narazılığı, bütün xalqın baş qaldıra biləcək sosial-iqtisadi narazılığı o xalqın özünün əleyhinə işləməyən bir müstəvidə inkişaf eləsin. Çünki belə bir şey var, deyək, hersindən duran ziyanla oturar, atalar misalı var. Yaxın şərq ölkələrinin təcrübəsi göstərir ki, narazı xalq kütlələri azadlıq uğrunda mübarizəyə qalxaq üçün daha ağır şərtlərlə üz-üzə qaldılar. Dövlətləri dağıldı. Bugün Suriyada milyonlarla adam ölkəni tərk edir. Bu həmin insanlardır ki, hökumətdən narazı idilər, hökumətin üstünə qalxmışdılar və istəyirdilər öz ölkələrində azadlıq üçün. İndi isə ölkəni tərk edib gedirlər. Çünki niyə? Bunlar demokratik qüvvələr deyildi. Bunlar sadəcə olaraq müxalifət və belə deyək, narazı qüvvələr. Demokratik olsaydı, öz xalqını, öz millətini bağlanardı, heç vaxt əlinə silah almazdı. Öz həmvətəninə qarşı silahdan istifadə eləməzdi və indiki vətəndaş müharibəsi olmazdı. Azərbaycanda da iqtidar müxalifət münasibətini küçələrdə, döyüş səngərlərində həll eləmək istəyən qüvvələr var. Belə qüvvələr, xaricdən də istəyən qüvvələr var. O qüvvələr birləşəcək təqdirdə Azərbaycan yaxın şərq ssenarisi üzrə inkişaf eləyəcək. Bizi narahat eləyən və mən bugün də bu televiziyadan bütün xalqımıza demək istəyirəm ki, bu o qədər real, o qədər ciddi bir təhlükədir ki, hətta ölkənin başçısı məcbur olub xalqa deyir ki, bizi məhv eləmək istəyən qüvvələr var. Tamam. Bəs biz də bir vətəndaş kimi, əgər bizi məhv eləyən qüvvələr varsa, hansı mövqeyi tutmalıyıq? Bu yanan oda yağ tökməliyik, yoxsa mümkün qədər oradan odunları çəkməliyik ki, bu alov çox da belə geniş bir ziyan verən bir tonqala çevrilməsin. Siz cansın eləməliyik. Sizin seçiminizdir. Biz də çəkildik yeri. Sizin Aha. də seçiminiz olmalıdır, vətəndaş deyilsiniz. Siz istəyirsiniz Suriya olsun, sabah qaçarsınız Azərbaycandan. İndiki imkanlar uz əlinizdən çıxsın. Biz elə bilirik ki, elə xalq qalxdısa küçəyə, çıxdısa, hökumətə qarşı nəsə dedisə, mütləq xoşbəxtçilik olacaq, mütləq yaxşı, elə şey yoxdur. İnqilablar, qarşı durmalar, vətəndaş müharibəsi. Rusun bir məşhur sözü var. İstənilən avtoritar cəmiyyət vətəndaş müharibəsindən yaxşıdır. Bundan qabaqçı Suriya, indiki Suriyandan 1000 dəfə yaxşıdır. Bundan qabaqçı Ukrayna, indiki Ukraynadan yaxşıdır. Bundan qabaqçı İraq, Səddamın vaxtındakı İraq, indiki İraqdan 1000 dəfə yaxşıdır. Bunu mən sizə tam məsuliyyətlə deyirəm və kim də mənim əgər abonent deyiləmsə buyursun gəlsin, çıxaq televiziyaya elmi şəkildə debat eləyək görək. İraq və Suriya və Ukrayna indi yaxşı vəziyyətdədir ya bundan əvvəlki yaxşı vəziyyətdədir? Təşəkkür edirəm sizə ətraflı və maraqlı cavablar üçün. Mən də sizə təşəkkür edirəm və bir daha xalqımızın bayramını təbrik edirəm. Arzu edirəm gələn il xalqımız daha firavan, daha azad şəkildə bu müqəddəs bayramımızı qeyd eləsin. Çox sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, verilişimizin bu dəfəki qonağı ADP sədri Sərdar Cəlaloğlu idi. Biz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdıq. Növbəti müzakirələrdə daha fərqli mövqelərə müxtəlif baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.